Prezident İlham Əliyevin biz birlikdə güclüyük çağırışına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi COVID-19 pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar az təminatlı ailələrə və tənha yaşayan ahıl vətəndaşlara dəstək olub. Bir neçə gündür ki davam edən aksiya çərçivəsində Bakı və Gəncə şəhərləri, həmçinin Abşeron rayonunda daxil olmaqla respublikanın bütün rayonlarında 5000-ə yaxın az təminatlı ailəyə ərzaq məhsullarından ibarət sovqatlar paylanılıb. Vətəndaşlarla görüşdə təbii ki ölkədə tətbiq olunan xüsusi karantin rejiminə ciddi əməl olunmasının vacibliyi də vurğulanıb.